8-ci sinif hüceyrə membran keçiciliyi mövzusundan çalışma səhifə 28-dəki çalışmanın ikinci sualı. Deyir ki, şirin sularda yaşayan ameblər hüceyrəyə daxil olan artıq suyu xaric etmək üçün yığılıb açılan ifrazat vakuolu ilə təchiz olunmuşdur. Duzlu su balıqlarında yaşayan ameblərdə isə ifrazat vakuoluna ehtiyac duyulmur. Sizcə deyir bunun səbəbi nədir? Gəlin biz yenidən osmos və diffuziya hadisəsini yadımıza salaq. Biz dedik ki, bizim 3 cür mühitimiz var. Hipertonik mühit, hipotonik mühit və izotonik mühit. Hipertonik mühitdə vəziyyət necə idi? Hipertonik mühitdə deməli çöldə qatılıq çoxdur, su isə azdır. Hipotonik mühit necədir? Hipotonik mühitdə isə qatılıq azdır, su çoxdur. İndi bizə şirin su balıqları deyir. Şirin su balıqlarında su şirindir. Su şirindirsə, demək burada qatılıq nədir? Qatılıq azdır demək ki. Demək su nədir? Çoxdur. Deməli, şirin su balıqlarındakı, şirin su mühitindəki ameblər hipotonik mühitdədirlər. Hipotonik mühitdədirlər. Şirin suda yaşayan deməli ameblər üçün mühit hipotonik mühitdir. Hipotonik mühit hansı mühitdir? Qatılığı az, suyu çox olan mühitdir. Deməli, su çoxdursa mühitdə, demək amebin daxilində su azdır. Və diffuziyada necə baş verir? Biz demişik ki, diffuziya qatılığı çox, yəni konsentrasiyası çox olan mühitdən, konsentrasiyası az olan mühitdən osmos yolu ilə daxil olur. Düzdürmü? Onda şirin su mühiti hipotonik mühitdir, yəni qatılıq az, su çoxdur. Su bildiyimiz kimi diffuziya edir, qatılığı çox olan yerdən az olan yerə və amebin daxilinə daim deməli su daxil olacaq. Çünki burada osmotik təzyiq aşağıdır, çöldə osmotik təzyiq yuxarıdır. Və osmotik təzyiq amebin daxilində artdığı üçün hüceyrədən kənardan su almaq istəyi artır. Yəni diffuziya yolu ilə çoxdan aza doğru diffuziya edir və ameb təbii ki daxilinə su daxil olur və əgər onun içərisində bu daxil olan suyu yığıb çölə buraxan bir ifrazat vakuolu olmasaydı, onda ameb məhv olardı. Deməli, bu yığıldıqca ifrazat vakuoluna yığılır, ifrazat vakuolu onu vaxtaşırı çölə ifraz edir. Yığılır, onu çölə ifraz edir. Aydındırmı? Amma duzlu su balıqlarında, mühitində isə, duzlu su mühiti hipertonik mühitdir. Adından görünür ki, duzlu sudur. Demək, burada nədir? Qatılıq çox, su azdır. Onda burada yaşayan ameb, fikir verək. Burada su azdırsa, demək bunun içərisində su çoxdur. Amebin içərisində su çoxdur. Amebin daxilində su çoxdursa, qatılıq da çoxdan aza diffuziya etdiyi üçün, zaten bu daxilindəki suyu çölə buraxır. Çünki burada su çox, burada azdır. Aydındır? Və ona görə də duzlu sularda ameblərin ifrazat vakuolunun olmağına ehtiyac yoxdur. Çünki duzlu su hipertonik mühitdir. Zaten ameb daxilinə suyu çölə buraxır qatılıq fərqinə əsasən, yəni ehtiyac yoxdur. Amma burada ona görə ehtiyac var ki, su çöldən içəriyə daxil olduğu üçün məcburdur daxilindəki yığılmış suyu çölə buraxsın.